Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi Formula 1 Azərbaycan Qran Prisi ilə əlaqədar avtomobil sürücülərindən 8 iyun tarixinə dək şəhərin mərkəzi istiqamətində hərəkətlərini məhdudlaşdıraraq anlayış göstərmələrini və ictimai nəqliyyata üstünlük vermələrini tövsiyə edir. Xüsusən, yük avtomobillərinin sürücüləri, onların hərəkətlərini tənzimləyən hüquqi və fiziki şəxslərdən paytaxtın mərkəz istiqamətinə səfərlərini məhdudlaşdırmağı, şəxsi nəqliyyat vasitələri ilə hərəkət edən vətəndaşlarımızın isə paytaxtın mərkəzi küçə və prospektlərində parklama imkanlarının azaldığını nəzərə alıb, ictimai nəqliyyata üstünlük vermələrini, xüsusilə bu dövrdə dayanma və durma qaydalarına əməl etmələrini, sürücülərdən dövlət yol polisi əməkdaşlarının tədbir keçirilən ərazilərdə nizamlayıcı qismində verdiyi işarələrə düzgün əməl edilməsini bir daha tövsiyə edirik.